people who live in Karabakh in an area which is currently under the control of Russian Sünni people in the area living people in Azerbaijan and they onsuzla Azərbaycanın çox zəngin olduğu digər milli azlıqları kimi Azərbaycan vətəndaşları olaraq yaşayacaqlarına və ya Azərbaycanı tərk edəcəklərinə dair seçim etməlidilər. Bu onların seçimidir. Bu bizim onları buranı tərk etməsini istədiyimizə və ya Ermənistanın bizi etnik təmizləmə siyasəti aparmaqda günahlandırdığına görə eləmirik. Biz onlara seçim hüququ veririk. Çünki onlar heç bir hüquqi icazə olmadan ya Ermənistan vətəndaşları olaraq ya da heç kim tərəfindən tanınmayan dırnaqarası dağlıq Qarabağ Respublikasının vətəndaşları olaraq bizim ərazidə necə yaşaya bilərlər? Hesab elirəm ki, bu legitim yanaşmadır. Bu yanaşma beynəlxalq təcrübəyə uyğundur. Bu yanaşma separatizmə qarşı mübarizə aparan bir çox Avropa ölkələrində gördüyümüz təcrübəyə uyğundur. with the practice which we see in many European countries